Ölkə başçısının tapşırığına əsasən gələn ildən minimum əmək və pensiya məbləğlərinin, həmçinin bir sıra təqaüd və sosial ödənişlərinin də artılmasını nəzərdə tutan 2019-cu ildən bəri həyata keçiriləcək sayca 5-ci sosial islahat paketi təqribən 3 milyon vətəndaş əhatə edəcək. Son 5 ildə prezidentin müvafiq fərman və sərəncamları ilə 2018-2023-cü illər ərzində əmək haqqı, pensiya və digər sosial ödənişlərin artırılması ilə nəticələnən 4 sosial islahat paketinin icrası sayəsində 4 milyondan çox vətəndaşın maddi rifahı yaxşılaşmış və bunun üçün illik əlavə olaraq 7 milyard manata yaxın vəsait xərclənib. Odur ki, 2019-cu ildən bəri minimum aylıq əmək haqqı göstəricisi 2,7 dəfə artaraq 130 manatdan 345 manata, minimum aylıq pensiya məbləği isə 2,5 dəfə artaraq 110 manatdan 280 manata çatıb. Ölkə üzrə orta aylıq nominal əmək haqqında 70%-dən çox, median əmək haqqında 2,1, əmək haqqı fondunda 2,5, orta aylıq pensiyada 2 dəfə, sosial müavinət və təqaüdlər üzrə ayrılan illik vəsaitdə isə 5 dəfə edək ünvanlı sosial yardımın orta aylıq məbləğində 2,9 dəfə artım əldə olunub. Bundan əlavə, qeyd olunan ötən müddət ərzində müvafiq qanunvericilik tərəfindən irəli gələn və hər hansı bir sosial islahat paketində daxil olmayan pensiyaların indeksləşdirilməsi adlı addımda, yəni hər il əmək pensiyalarının sığorta hissəsinin əvvəlki ildə orta aylıq nominal əmək haqqı göstəricisinin artım səviyyəsinə, o cümlədən işləyən vətəndaşların əmək haqqlarından tutulan məcburi dövlət sosial ayrılmalarına əsasən formalaşan pensiya kapitalı məbləğlərinin də istehlak qiymətləri indeksinə uyğun hesablanması addımı da atılıb ki, növbəti ildə də bu təkrar olunacaq. Sual yaranır ki, 2025-ci ildə artımlar nə qədər olacaq? Başqa sözlə, minimum əmək haqqı və pensiya məbləğləri, həmçinin təqaüd və sosial müavinətlər nə qədər artırılacaq? Bunu söyləmək çətindir. Hələ ki, dəqiq məlum olanı budur ki, minimum əmək haqqı 345 manatdan 400 manata qaldırılacaq, yəni təxminən 16%-dək artırılacaq. Minimum pensiya məbləği isə ilə bağlı məsələ isə aydın deyil. Sosial müavinət və təqaüdlərə gəldikdə qeyd etmək yerinə düşər ki, ölkə üzrə 2025-ci il üçün yaşayış minimumu və ünvanlı dövlət sosial yardımının təyin edilməsi məqsədi ilə ehtiyac meyarı həddi 285 manat məbləğində müəyyən ediləcək. Müqayisə üçün xatırladam ki, cari il üçün hər iki göstərici 270 manat məbləğində təsdiq edilmişdi. Yəni, gələn il hər iki rəqəm 5%-dən çox artırılacaq. Ümumiyyətlə, 2025-ci ildə əhalinin həssas təbəqəsinin xərcləri üçün dövlət büdcəsindən 2 milyard 600.2 milyon manat vəsaitə ayrılmaq nəzərdə tutulub ki, buna yaşa 50-yə, ailə başçısını itirməyə və digər sosial müavinətlərin və müharibə əlillərinə, ümumi səbəbdən 50-yə olan şəxslərə, müharibə veteranlarına, şəhid ailələrinə ödənilən prezident təqaüdlərinin maliyyələşdirilməsi üçün 1 milyard 942.9 milyon manat, ünvanlı dövlət sosial yardımlarının verilməsinə 457.3 milyon manat, Azərbaycan Respublikası Məşğulluq Strategiyasının həyata keçirilməsinə dair 2020-2025-ci illər üçün tədbirlər planının icrasına uyğun olaraq işsiz şəxslərin məşğulluq imkanlarını artırmaq məqsədi ilə haqqı ödənilən ictimai işlərlə bağlı xərclərə 200 milyon manat daxildir. Odur ki, hansı sosial müavinət və təqaüd necə və nə səviyyədə artırılacaq, bunu prezidentin verəcəyi müvafiq qərarlar bəlli edəcək. Yeri gəlmişkən, ölkədə 17 növ aylıq, 6 növ birdəfəlik sosial müavinət, 14 növ prezident təqaüdü mövcuddur. Diqqəti cəlb edən isə əsas odur ki, 2025-ci ildə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun gəlirləri 7 milyard 676,4 milyon manat təşkil edəcək. Bu, 2024-cü il üzrə təsdiq olmuş proqnozla müqayisədə 10,45% çox deməkdir. Fondun gəlirlərinin 7 milyard 617,4 milyon manatı onun büdcə gəlirləri hesabına formalaşmadır. Büdcə gəlirlərinin strukturunda əsas yeri həmişəki kimi məcburi dövlət sosial sığorta haqları tutacaq ki, gələn il bu istiqamətdə daxil olmaların bu ilə nisbətən 9,5% çox, yəni 5 milyard 997,4 milyon manat olacağı nəzərdə tutulub. 2025-ci ildə DSNF-nin xərclərinin də 2024-cü ilə müqayisədə 10,45% çox, 7 milyard 676,4 milyon manat təşkil edəcəyi gözlənilir ki, xərclərdə əsas yeri həmişəki kimi əhaliyə ödənişlər tutacaq. Belə ki, gələn il bu istiqamətdə xərclərin bu ilə nisbətən 10,5% çox, yəni 7 milyard 408,9 milyon manat olacağı gözlənilir ki, o cümlədən əmək pensiyalarının ödənilməsi xərcləri 10,5% artaraq 7 milyard 210,5 milyon manat, məcburi dövlət sosial sığorta haqları hesabına müavinət xərcləri isə 9,125% çox, yəni 198,4 milyard manat təşkil edəcək.
Sözün qısası, sosial müavinət və təqaüdlər belə görünür, yaxşı artılacaq. Buna görə ki, Maliyyə Naziri Samir Şərifov da qeyd etmişkən, ölkəmizin tarixində xərc baxımından gələn ilki səviyyədə büdcə yoxdur və olmayıb. 2021-ci illə müqayisədə 2025-ci il üçün təklif olunan dövlət büdcəsi xərcləri səviyyəsi 50% artıq təşkil edir. Ölkəmizin 2025-ci il üçün dövlət büdcəsi gəlirləri 38 milyard 316 milyon, xərcləri isə 41 milyard 367 milyon 600 min manat proqnoz edilib.